Sumqayıt şəhərində abadlıq və quruculuq işləri çərçivəsində mütəmadi olaraq iməcilik aksiyaları keçirilir. Bu dəfəki aksiya Corat qəsəbə məzarlığında təşkil edilib. Sumqayıt şəhər icra hakimiyyətinin təşəbbüsü və Corat inzibati ərazi nümayəndəliyinin təşkilatçılığı ilə məzarlıqda abadlıq işləri görülüb. Aksiya zamanı ətraf yabanı otlardan, məişət tullantılarından təmizlənib və qəbristanlıqda dəfn edilmiş bütün şəxslərin qəbri üstləri təmizlənib və ətraflarında abadlıq işləri aparılıb. Sumqayıt şəhər Corat qəsəbə qəbirsanlığında keçirilən bu təmizlik aksiyasına biz də qoşulmuşuq. Doğrudan da bu təmizlik aksiyası demək olar ki, hər yerdə keçirilir, o cümlədən bizim bu qəbirsanlıqda. Dinimizin təmizliyə münasibəti müsbətdir ki, təmizlik imandandır. Neçə gündür bugünün özündə də bu təmizlik aksiyasını burada qeyd edirlər. Allah hamısından razı olsun, zəhmət çəkənlərdən razı olsun ki, doğrudan da cəmaat bu təmizlik işində fəal iştirak edirlər, biz özümüz də həmçinin. Hamımız bir yerdə bugün qəsəbəmizin qəbirsanlığını təmizləyirik. Yəni, mən bütün əhaliyə də, Corat qəsəbəsinin cəmaatına da müraciət edirəm, bildirir ki, yəni, mütəmadi olaraq davam edəcək işlərimiz. Ancaq ki, əhalinin də köməyinə böyük ehtiyacımız var, gəlsinlər. Bu təmizlik işlərində iştirak edəsinlər yaxınlar. Və burada iştirak edənlər hamısına öz təşəkkürümü bildirirəm. Qeyd edək ki, şəhər ictimai aksiyada böyük fəallıq nümayiş etdiriblər. Məlumat üçün bildirək ki, bu kimi aksiyaların mütəmadi olaraq həyata keçirilməsi nəzərdə tutulub. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.